Qəhrəman Azərbaycan əskəri öz gücünü bütün dünyaya göstərdi. İndi mənə məlumat verilir ki, dünyanın aparıcı ölkələrində, ali hərbi məktəblərində bizim döyüş taktikamız öyrənilir. Bunu dekabrın 23-də Qubadlı rayonuna səfər edən Azərbaycan Prezidenti İlham Əliyev Xanlıq qəsəbəsində olarkən deyib. Qeyd edək ki, Prezidentin görüntülərini Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva özünün sosial media hesabında paylaşıb. İlkin Həsənli, Baku TV.